Hər bir şeyi necə lazımsa öz qaydasında hazırlamaq lazımdır. Əgər hansısa işdə uğursuzluq olursa, o işə heç vaxt nöqtə qoymayın. Çalışın o nöqtəni virgülə çevirə biləsiniz. Mən bu işi bacarmadım deyib nöqtə qoymaqla iş bitməz. Mən bu işi bacarmadım, virgül, amma bundan da yaxşısını eləyə bilərəm. Odur ki, hər zaman daha həvəsli olaq və hər zaman da gümrah hisslə birlikdə işlərimizə baş qoşuruq və o işləri də öhdəsindən necə lazımdırsa gəlirik. Çünki həvəs olduğu yerdə, sevgi olduğu yerdə, maraq olduğu yerdə hər zaman işlərimiz uğurlu olar. Bir də görürsən, qarşında möhtəşəm bir tort olur ki, fikirləşirsən ki, bu tortu görürsən kim hazırlayıb, bu tortu necə hazırlayıb. Bax, burada artıq o nöqtə qoymağa vaxt gəlir. Çünki o tortu hazırlamaq da hər adamın işi deyil. Hər şirniyyatçı gəlib o boyda möhtəşəm bir tortu hazırlaya bilməz. Hazırlayar, sadə maketin üzərində balaca bir marçipanı üstündən çəkməyə nə var ki? Amma o marçipanın üstündə qəşəng necə lazımsa balaca figurlar, İstənilən personajlar, hansısa bir nağılın canlandırılması, bax bu, məhz peşəkərə aiddir. Və həmin o peşəkər də bugün Telemekanın ən baxımlı, ən ləziz, ən dadlı dozlu mətbəx verilişi olan Nuş olsundadır. Xoş gördük, Fərhad. Xoş gördüm, Fərhad. Xoş gəlmişsən. Allah razı olsun, çox sağ ol, qardaş. Necəsən, ay Fərhad? Allah şükürlər olsun. Fərhad, həqiqətən də baxıram, Instagramda səni izləyirəm. Ana, tortların üstündə nağıl yaradır, bu tortun üstündə cüzbəcür, istədiyin formanı, istədiyin figuru yaradır. Bir dəfə bu, deməli, Fərhad üstə bir dənə şəkil qoy bura. Mən elə bildim ki, həqiqətən də o hansısa bir montajla olmuş bir şəkildir. Bildim, uşaq üçün düzətmişdi, nə tort, üstündə balaca-balaca personajlarla biriydi. Aman Allah, o qədər incə işləmələr, həmin o personajın gözünə qədər, həmin o personajın üz cizgilərinə qədər. Yəni, bunların hər birinin üstündə o xırda incə işlərlə işləmək hər adamın da işi deyil. Razı olsun. Fərhad, bugünə nəyimiz var? Bugünə inşallah çiyələkli bir tort hazırlamaq istəyirik. Bu çiyələkli tort üçün şokoladlı çiyələkli daha dadlı olurdu, yəni şokoladlı çiyələkli. Şokoladlı çiyələk, şokolad çiyələk qaymaq. Bəli. Bunların harmoniyası bambaşqa. Bəli. Bunun üçün bizə lazımdır kakaolu biskvit. Kakaolu biskvit üçün 5 ədəd yumurta ağı sarısından ayrılır. Yumurtanın ağı tam köpük halına gəldikdən sonra üzərinə 1 stakan şəkər tozu əlavə eləyib mikserlə tam çırpırıq. Tam çırpıldıqdan sonra yumurta sarısı bir-bir əlavə olunur, mikserin sürəti azalır. Yəni, asta sürətlə qarışdırılır yumurtanın sarısı. Yumurtanın sarısı tam qarışdıqdan sonra üzərinə yarım stakan, təxmini 100 mg turu yağ əlavə olunur. Sürət yenə azalır, qarışdırılır. Sonda bir stakan un ələnmiş vəziyyətdə əlavə olunur biskvitin həmin o qabartmanın üzərinə. 10 qram qabartma, 10 qram vanilin. Saat əqrəbi istiqamətində qarışdırılır. Bir də, məsələn, ağ biskvitə bir stakan un əlavə olunub qarışdırılırsa, kakaolu biskvitdə bir xorək qaşığı, kakao əlavə olunanda mütləq undan bir xorək qaşığı götürmək lazımdır. Yəni, götürmək lazımdır? Bəli, bəli. Məsələn, ağ biskvitdə əlavə elədiyi bir stakan. O öz qaydasındadır. 200 qram. O öz qaydasında qalır. Yox, əgər kakaolu biskvit eləmək istəyiriksə, həmin undan bir xorək qaşığı götürürük. Həmin qatdığımız, əlavə elədiyimiz kakaonu undan çıxırıq. Hələ bir ki, barter eləyirik. Bəli, bəli. Kakaonu götürürük, bəli. Kakao əlavə eləyirik. 180 dərəcə qızdırılmış sobada 20-25 dəqiqə pişirilir. Yəni, biskvit. Krem üçün 33% sırpılmış qaymaq. Yəni, o da soyuq halda olmalıdır. Yəni, çox evdə xanımlar deyirlər ki, qaymağı aldıq, çaldıq, mikserlə çırpdıq, çırpılmadı. Yəni, günahlandırırlar qaymağın markasını ki, bu markadan yaxşı olmur. Yəni, istənilən marka olan qaymağı soyucuya qoymadan mikserlə çırpsaq, duru halında olacaq, alınmayacaq. Qatlaşma olmaz onda. 33% qaymaq soyuq halda çırpılır. Bişmiş krem hazırlanır, əlavə olunur qaymağa. Bişmiş krem üçün də bu kremə əlavə olunan bişmiş krem xama ilə olan bişmiş kremdir. Yəni, onun üçün bir qabın içərisində 2 ədəd yumurta, 100 qram şəkər tozu, 400 qram yağlı xama, yağlı xamanı əlavə eləyirik, qoyuruq sobanın üzərinə, tam qarışana. O buxar üstündə bişir, yoxsa adi sobanın üstündə? Tam bişənə kimi qarışdırırıq,
Qarışdırılan su qoyuruq, qatlaşdı qoyuruq kənarda, soyur, əlavə edirik qaymağın üstünə. Qatlaşdırılmış süt də əlavə edə bilərik. Yəni, həmin pişmiş kremdən əlavə qatlaşdırılmış süt də əlavə edə bilərik. Təxmini 1 litr qaymaq götürsək, 1 litr qaymağa 500 qram pişmiş krem, 250 qram qatlaşdırılmış süt əlavə edib qarışdırırıq. İndi bunun içərisinə qanaş krem əlavə edəcəyik, yəni glazur, şokoladlı glazur. Bunun üçün də yenə 500 mg qaymaq qoyuruq sobanın üstündə, tam qaynara düşür. Qaynara düşəndə 400 qram şokolad, bərk şokolad əlavə edirik qaymaq üstündə, qarışdırırıq. Şokolad əriyəndən sonra o şokolad bu vəziyyətə alınanda glazur hazır olur. Bunu tortun üstünə dekor kimi də əlavə eləmək olar, yəni örtü üçün. Yəni bu hazır oldu, qoyduq kənara, bərkəyəndə bərk şəkildə olur. Bunun içərisində krem kimi də istifadə edə bilərik. Yəni, həmin o çiyələk jeləsi istifadə edəcəyik içərisinə, çiyələk, həmin o üç məhlulun qarşı olan krem, çiyələklər üçün də biz sadə jelədən istifadə edəcəyik, bəli. Və qaymaqdakı sadə yağ və... Qaymaq pişmiş krem. Pişmiş krem üçün yumurta, şəkər tozu, xama. Aha, əla. Və Fərhad dedi ki, biskviti mən burada da bişirim. Dedim Fərhad, biskviti həqiqətən çox bişirmişik. Gəl elə bu tortun tam o düzəlməsi, necə, hansı formada olması, yığılmasından bəhs edək, danışaq. Çünki biskviti biz göstərmişik və YouTube kanalımızda da var. Nurs olsun yazıb və ayın tarixlərini bilməsəniz də Fərhad hansısa tortun adını yazın və yaxud Fərhad yazın, orada ada çıxacaq və yaxud İnstagram səhifəsindən izləyə bilərsiniz. Brand altdan xət, şəf altdan xət, Ağa Kərim İnstagram səhifəsinə daxil olun. Bax, orada dəsturlar verilib, bütün tortların hazırlanma qaydaları var. Bundan əlavə də Fərhad öz səhifəsində də paylaşır. Bütün tortların dəsturlarını Fərhad altdan xət 0707 yazırsınız və tortların dəsturlarını elə birbaşa Fərhadın özündən də öyrənə bilərsiniz. Mən isə keçmək istəyirəm bizim dostlarımıza, bizim baş sponsorumuz olan Kərətirli Kərə Ləzzəti möcüzə yağlarına. Möcüzə yağları 100% təbii bitki yağlarından əldə edilir və əlavə heç bir qatqıdan istifadə olunmadan istehsal olunur. Təşəkkür edirik bizim baş sponsorumuz olan möcüzə yağlarına. Təşəkkürlər Procter & Gamble-a, Ariel, Aziz xanımlar, əvvəllər keyfiyyəti qurban verib pula qənaət etməyə çalışırdıq. Çalışırdınız, amma indi keyfiyyətli yuyucu tozu ilə də qənaət etmək mümkündür. Çünki Ariel həm keyfiyyətli, həm də sərfəlidir. O, soyuq suda belə paltarlara heyran edici ləkə təmizlənməsi bəxş edir. Həm də paltarları soyuq suda yuduğunuza görə işıq puluna da qənaət edirsiniz. Və xanımların çox sevdiyi yuyucu vasitələrdən olan da Feyri. Qabyan maşına yerləşməyən, çətin təmizlənən yağlı qabları sürtərək yumağa son. Feyrinin ən yaxşısı 3 qat təsiri ilə platinyum çətin təmizlənən yağlara meydan oxuyur. Feyri platinyum bir damcısı uzun müddətli köpüyü və suda islatma təsiri ilə yağı sürətlə təmizləyir. Feyrinin ən yaxşısı 3 qat təsiri ilə Feyri platinyum. Procter & Gamble Azərbaycanın istehlak məhsulları bazarına 1998-ci ildə daxil olmuş və hazırda 15 brenddən ibarət portfoliosu ilə gündəlik istehlak malları bazarının liderlərindən biridir. 20 illik qlobal miqyaslı aparıcı brend məhsulları ilə Azərbaycan xanımlarına və bəylərinə xidmət etməsini təmin edən şirkət bu il SOS uşaq kəndlərindəki 232 uşağın xoşbəxt inkişafına dəstək olmaq üçün hər bir vətəndaşımıza imkan yaradır. Beləliklə, Procter & Gamble PNG məhsullarını almaqla siz də bu xeyirxalq təşəbbüsünün bir hissəsi olacaqsınız. Təşəkkürlər hər zaman süfrəmizi daha ləzzətli, bərəkətli edən Nur Çörək zavoduna. Nur Çörəyi qədim italyan texnologiyası olan apar üsulu ilə hazırlanır və yoğrulma üçün nəzərdə tutulmuş onun 70%-i əvvəlcədən acıdılır. Bu da öz növbəsində təbii vitaminlərin və turşuların yaranmasına gətirib çıxarır. Təbii acıtma xəmirin qabartma gücünü artırır və bu çörəkdə 3 dəfə az mayadan istifadə olunur.
kimyasal qida əlavələrindən istifadə edilmir, uzun müddət yumuşaq qalır və bıçaqla kəsiləndə ovxalanmır. Gigiyenik kağızlarda qablaşdırılması çörəyin uzun müddət təravətli qalmasını təmin edir və ən əsas məsələ digər çörək zavodları ümumilikdə çörəyin hazırlanmasına 1 saat yarım vaxt sərf edirlərsə, Nur çörək zavodu təkcə xəmirin acıtmasına 3 saat, ümumilikdə çörəyin hazırlanmasına isə 4 saat 20 dəqiqə vaxt sərf edir. Təşəkkürlər hər zaman süfrəmizin ləzzətini və bizim sağlamlığımızı düşünən Nur çörək zavoduna. Təşəkkürlər Oba Market-ə. Bax, səhər Instagram səhifəmdə də bizim soyuducunu çəkdim, paylaşdım. Soyuducumuz bol, dolu və bütün məhsullarımız da Oba Market-dəndir. Çünki Oba Market-də gün ərzində istifadə edəcəyimiz 700 adlı məhsullar var və bütün məhsullar da məşhur brend markaları məhsullardır. Sadəcə olaraq Oba Market heç bir brend addan istifadə etmir və istehsalçı ilə istehlakçı arasında əlavə vasitələr olmadan məhsulları tam öz qiymətinə istehlakçılara çatdırır. Təşəkkürlər bunun üçün Oba Market-ə. Biz bugün çiyələkli tort hazırlayırıq və çiyələkli tortda da siz bizim tarlanın çiyələkli cemlərindən istifadə edə bilərsiniz. Çünki bu bizim tarlanın çiyələkli cemi səhər yeməyində də bax, çox gözəl, əvəz olunmaz bir ləzzə, bir daddır. Çiyələk, ərik, əncir, heyva, gavalı və s. çeşidləri ilə bizim tarlanın cemləri hər səhərimizi daha fərqli dadda, daha fərqli ləzzətdə açmağa bizə dəstək olur. Bundan əlavə bir çox şirniyyatlarda bizim tarla cemlərindən istifadə edərək uşaqları və sevdiklərinizi ləziz təamlarla sevindirə bilərsiniz. Təşəkkürlər bizim tarla. Akay və yaşıl çay ekstratlarından hazırlanan 100% təbii dulşebörün kapsulları metabolizmi sürətləndirir, iştahını qaydasına salır və sizi artıq çəkidən azad edir. Gün ərzində bir dulşebörün kapsulu və siz arzu etdiyiniz formaya sahib olursunuz. Yağ yandıran piyəridən arıqladıcı effektə sahibdir. Yaxşı nəticə əldə etmək istəyirsinizsə, o zaman gün ərzində ya səhər tezdən, ya da günün ikinci yarısına qədər bu kapsullardan istifadə edin. Çirkli ətraf mühit, zəhərli hava, gündəlik qəbul etdiyiniz qida məhsullarının tərkibindəki xeyli sayda toksinləri nəzərə alaraq sizin üçün Dulce Detox məhsulu da var. Bu da Dulce Detox məhsulu qaraciyərinizin etibarlı müdafiəsini təmin edir, bədəninizi toksinlərdən təmizləyir, bədəndəki şişkinliyi azaldır, ətraflı məlumatı bütün apteklərdən öyrənə bilərsiniz. Birbaşa məhsulların evinizə çatdırılmasını istəyirsinizsə, o zaman 012-929 nömrəsinə zəng edin. Və təşəkkürlər Kaspi Uşaq Bağçasına, övladlarının hər tərəfli inkişafını arzu edən və övladlarının inkişafını düşünən valideynlər üçün Kaspi Uşaq Bağçası ən doğru seçimdir. Kaspi Uşaq Bağçaları Bakı şəhərində 5 ünvanda fəaliyyət göstərir. Bunlardan 4-ü Azərbaycan və Rus bölməsi üzrə, digəri isə İngiliz dili bölməsi üzrə fəaliyyət göstərir. Kaspi Uşaq Bağçalarının yeni filialları olan Nəsimi və Əhmədli filiallarında qruplara qeydiyyat davam edir. Nəsimi filialı Yusif Vəzir Çəmən Zəminli 11 ev, Əhmədli filialı isə Əhmədli küçəsi 9, ev 41C-də yerləşir. Təşəkkürlər bütün dostlarımıza. Və təşəkkürlər Fərhada, çünki bax, xahişimi nəzərə aldı, bizim izləyicilərimizin xahişini nəzərə aldı və bugün gəlib burada bizim üçün çiyələkli tort hazırlayır. Çiyələkli tortun dadı, tamı bambaşqa olur və hər kəsin də çox sevdiyidir. Çünki çiyələk, qaymaq və şokolad üçü birlikdə bambaşqa bir harmoniyada olur. Burada da qaymaq. Bir qaymaq, bunu lazımdır yaymaq. Həqiqətən də bu bambaşqa. Baby, this is what you came for. Lightning strikes every time she moves. Abi, güman edirəm ki, yəni orucu pozmadı. Çünki, yəni bilmədən oldu, yaddan çıxır. Yəni, bu zamanda heç bir şey olmur. Əsas odur ki, boğazdan oyana keçməsin. Bəli, əsas odur ki, boğazdan içəri keçməsin. Yəni, dadına baxdısa, hətta deyirlər ki, uşaqlı analar belə yemək bişirirlərsə, yeməyin dadına baxa bilərlər. Yəni, necə baxa bilərlər? Sadəcə ağıza götürürsən və ondan sonra qaytarırsan. Keçək reklama, keçək reklama. İndi deyərik. Heç bir şey üçün, yavaş-yavaş, çünki izləyicilərimiz istəmişdi onu. Bəli, istədiyiniz, bax, dünən Instagram səhifəsində yazdığınız dondurmalı tort
dəsturunu istəmişdiniz. Dondurmalı tortun dəsturunu birazdan Fərhad deyəcək, amma hələli biz çeləkli tortdan danışırıq. Çeləkli tortun biskvitini hazırlamışıq. Biskvitin hazırlanması üçün 5 yumurta ağız sarısından ayrılır. Ağız sarısından ayrılır. Ağı tam köpük halına gələndən sonra 1 stəkan şəkər tozu əlavə olunur. Mikserlə çalınır. Yumurtanın sarısı bir-bir əlavə olunur. Sürət azalır. Sonda yarım stəkan duru yağ əlavə olunur. Mikserlə qarışdırılır. Qoyulur kənara. Kənarda 1 stəkan un əlavə olunur. Yəni, əgər kakao əlavə olunursa, bir xorək qaşığı götürülüb, yerinə kakao əlavə olunur. Əlavə olunur. Bəli, ələklə ələnir həmin məhlulun üzərinə. Saat istiqamət əqrəbində qarışdırılır. Yəni, 180 dərəcə qızdırılmış sobada 20-25 dəqiqə pişirilir. Mən indi tortun üstü üçün ağa dekor göstərmək istəyirəm. Hə, izləyicilər onu da çox istəyirdilər ki. Adi, sadə, yəni ev şəraitində ola bilər heç bir qəlblər olmasın. Bu damla şokoladdanı idi da? Bəli, damla şokoladdandı. Yəni, qəpik şokolad deyilir də bunu. Yəni, həmin bu şokoladdan belə yumru əlavə edirik. İstədiyiniz kimi formalar çıxara bilərsiniz. Və belə. Bunu qoyuruz belə. Hətta bunlardan uzun belə çəpər kimi dözətdir. Bəli. Bunun adi... Çəngəllə. Bəli, çəngəllə. Kim başqa sömürüm? Çəngəllə dekor bu şəkildə, uzun şəkildə. Uzadırıq bunu. Bəli, uzadırıq. Tortun üstünə də əlavə eləmək olar. Yəni, tortun kənarlarına da əlavə eləmək olar. Bunu dondurucuda birə saxlayaq. Bəli, bəli. Mən indi onu göndərirəm dondurucuya. Adi damla şokoladı, qəpik şokoladı deyirlər. Bunu əridirsiniz buxarda. Bəli. Ondan sonra doldurur, bax belə, şinyatçı turbalarına. Bəli. Və istədiyiniz formada, əslində ad da yazmaq olar, hərif də yazmaq olar. Yəni, çəngəllə də olar, yəni belə adi çay qaşıqlarla da olar. Aha, forma. Bu şəkildə, bəli. Əslində, onu uşaqlar olsa, uşaqları da vermək olar. Barmağı ilə bilən belə eləyir. Sonra da həmin olun. Mən bayaq çaşdığım kimi dadına baxır barmağı. Deməli, bunu göndərirəm. Mən dondurucuya qoyaram, narahat olma. Olmasa. Biskviti, həmin o biskviti iki hissəyə ayırırıq. Həmin o kakaolu biskviti. Bəli, iki hissəyə ayırırıq. Üzərinə həmin o qaymaqlı kremdən əlavə edirik. Bu çiyələklərdən əlavə eləyəcəyik. Xada doğranmış çiyələklərdən. Həmin o əlavə eləyəcəyik, həmin o qaymaq. Əslində, bizim tarlanın çiyələk cəmindən də istifadə edə bilərsiniz. Bəli, çiyələk cəmindən də istifadə edəmək olar. Yəni, qışda ürəyiniz istəyirsə, çiyələk yoxdur, necə eləmək olar? Bizim tarlanın çiyələkli cəmi var. Bəli. Doğradı, qəşək. Hər bir şey əlavə elədik. Kremi necə idi bunun? Krem çırpılmış qaymaq, pişmiş krem, bir də qatlaşdırılmış süd. Məsələn, çırpılmış qaymaq 500 mg götürmüşüksə, pişmiş krem onun tən yarısını götürürük. Tən yarı pişmiş krem götürdükdən sonra həmin o pişmiş kremin də tən yarısını qatlaşdırılmış süd götürürük. Aha. Bəli, pişmiş krem üçün də bizə lazımdır 2 ədəd yumurta, 100 qram şəkər tozu, 400 qram yağlı xama. Yağlı xama qoyuruq bir qabın içində, sobanın üzərində tam qaynara düşənə kimi qarışdırırıq. Tam qaynara düşəndən sonra götürüb kənarda qoyuruq soymağa. Soyandan sonra əlavə edirik həmin o qaymağın üzərinə. Üstündən də şokolad. Bəli, üstündən qanaş. Qanaş. Qanajın hazırlanması necədir? Qanajın hazırlanmağı da 1 litr. Südə. 1 litr qaymağa qoyuruq qazın üstündə. Tam qaynara düşəndən sonra üzərinə 800 qram şokolad. İndi bayaq biz 500 qramla deyiz. İndi tamaşaçılar deyir, bayaq 500-dən demişdiniz, indi 1-dən deyiz. Yəni, fərq eləmir, onun tən yarısı. 500 mg qaymağa 400 qram şokolad. Əlavə eləyirik. Tam şokolad əriyəndən sonra götürüb qoyuruq kənara. Və deməli, bax, maraqlıdır. Möhtəşəm tortlardan danışırıq. Həmin o mərtəbə tortlardan, həmin o üstü formalı tortlardan. İnşallah, inşallah, Fərhadın belə bir tort olacaq ki, o tortdan həqiqətən də bəli, bəli günləri.
O tortdan həqiqətən də heç vaxt, heç bir yerdə heç kəs görməyib. Və məhz həmin o gündən sonra, həmin o gündə haçandı, inşallah mənim toy günümdə. Ayın tarixi bəzilərinə məlumdur. İnşallah, inşallah bu ayın axırında, bax Fərhadın təqdimatında, fərqli təqdimatda, fərqli formada, fərqli dadda, təəssüf ki, dadını hər kəs onu bilməyəcək, amma o dadı bilmək üçün məlum məsələdir ki, xeyir iş eləmək lazımdır. Xeyir iş eləmək lazımdır və həmin o xeyir işdə də Fərhadı mütləq dəvət etmək lazımdır ki, öz tortu ilə birlikdə gəlsin. Bambaşqa tort, bambaşqa təqdimat, bambaşqa formada bir sözdən inşallah görəcək hər birini. Üstündən əlavə eləyəcək tortda qaymağı, daha doğrusu kremini. Fərhad, o günləri, deməli, pələngi mən qaymaq yazmışdım, həmin o duru qaymaqlardan. Deməli, Fərhad gedib duru qaymaq tapmayıb, gedib mənə üçün o İran qaymaqlarını alıb gətirib. Mən də bir bu alçı açığını desəm əsəbləşdim ki, yəni, bu ilə heç vaxt eləməmişəm axı, ona görə. Nəsə, o yanbayan dedim, əşi, nə olar, eləyim bu ilə. İnanırsan, o ilə daha gözəl alındı, nəinki o duru qaymaqla. Duru qaymaqda biraz yumuşaqlıq olur, amma İran qaymaqda, hə, yağlıq daha çoxdur deyəni, mikserlə də qarışdırdım onu, daha qəşəng tutdu ya. Mən özü də o ilə dondurma hazırlamışdım. Yeri gəlmişkən, bax, sabah inşallah burada dondurmanı hazırlayacağım məhz sizin üçün. Sabaha hazır olun, yenə təkrar edirəm, 4 dənə yumurta. O, həmin o İran qaymaqlarından 26% olanından da, 30% olanından da. Hər ikisindən alırsınız, hərəsindən 4 dənə alırsınız. Sonra şəkər tozu evdə olsun, şəkər kirşanı olsun, vanil olsun. Və sabah inşallah birlikdə tort hazırlayırıq. Daha doğrusu, dondurma hazırlayırıq. Bu çiyələkli tortu da bugün rahat hazırlaya bilərsiniz iftar üçün. Təşə, axşama nuş eləmək olar. Yüngüldü ya, çox da yüngül tort olmalıdır bu. Axşama qədər tam özünü tutacaq. Düz, indi efir vaxtı qısadır deyə mən bunu dondurucuya qoya bilmədim, yəni vaxt etibarına görə. Amma tort yığılandan sonra bir balaca dondurucuya qoyub sonra suvamaq daha məsləhətdir. Əla. Və məsləhətdə olan bir məhsul da var ki, o da bizim baş sponsorumuz olan kərə ətirli, kərə ləzzətli möcüzə yağımızdır. Çünki möcüzə yağları ilə hazırlanan bütün yeməklərin dadı, ləzzəti tamam ayrıdır, tamam başqadır. Biz kərə ətirini, kərə ləzzətini çox sevirik və bunu da hər yeməyimizdə istəyirik. Ona görə də biz möcüzə kərə yağlarına üstünlük veririk. Möcüzə yağı hər ləzzət onunla başlayır və bunların qarğıdalı yağlarında mədə bağırsaq üçün faydası çoxdur. Tutumlu və rəngi yaxşı olan yağlarda büdcənizə uyğun da eyni zamanda köp və mədə qıcqırması vermir, xoşa gəlməz qoxusu yoxdur, vitaminləri çoxdur, xolesterolu isə yoxdur. Təşəkkürlər möcüzə yağlarına. Procter & Gamble Azərbaycanın istehlak məhsulları bazarına 1998-ci ildə daxil olmuş və hazırda 15 brenddən ibarət portfolyosu ilə gündəli istehlak malları bazarının liderlərindən biridir. 20 illik qlobal miqyaslı aparıcı brend məhsulları ilə Azərbaycan xanımlarına və bəylərinə xidmət etməsini qeyd edən şirkət bu il SOS uşaq kəndlərindəki 232 uşağın xoşbəxt inkişafına dəstək olmaq üçün hər bir vətəndaşımıza imkan yaradır. Beləliklə, Procter & Gamble P&G məhsullarını almaqla siz də bu xeyirxalq təşəbbüsün bir hissəsi olacaqsınız. Ariel, əziz xanımlar, əvvəllər keyfiyyəti qurban verib pula qənaət etməyə çalışırdınız. Amma indi keyfiyyətli yuyucu tozu ilə də pula qənaət etmək mümkündür. Çünki Ariel həm keyfiyyətli, həm də sərfəlidir. O, soyuq suda belə paltarları heyran edici ləkə təmizlənməsi bəxş edir. Həm də paltarları soyuq suda yuduğunuza görə işıq puluna qənaət edirsiniz. Mənim çox sevdiyim yuyucu maddə olan, yuyucu vasitə olan Fairy Platinum. Qabiyan maşına yerləşməyən çətin təmizlənən qabları sürtərək yumağa son. Fairy-nin ən yaxşısı 3 qat təsiri ilə Platinum çətin təmizlənən yağlara meydan oxuyur. Fairy Platinum bir damcısı uzun müddətli köpüyü və suda islatma təsiri ilə yağı sürətlə təmizləyir. Fairy-nin ən yaxşısı 3 qat təsiri ilə Fairy Platinum. Mən nə az, nə çox, düz 5 ildir ki, Fairy Platinumdan hər zaman bəhs edirəm və hər kəsə də məsləhət görürəm. Çünki Fairy Platinumla yuyulan qablarda heç zaman əldə qaşınma, allergiya olmur. Təşəkkürlər Fairy-yə. Nur, nur, nur çörək. Bəli, hər zaman evimizin bərəkəti.
Süfrələrimizin ruzusu olan və sağlamlığımızın ən əsas amillərindən olan çörək və bu çörəkdən nur çörəkdir. Çünki nur çörək digər çörək zavadlarına nisbətə fərqli olaraq nə az, nə çox düz 4 saat 20 dəqiqəyə çörəyi bişirir. Yəni, təbii acıtma üsulundan istifadə edir. Təbii acıtma üsulundan istifadə etdiyinə görə də xəmirin qabartma gücü artır və xəmirin özünə məxsus təbii vitaminləri, turşuları öz tərkibində qalır və onun yaranması üçün şərait yaranır. Təşəkkür edirik Nur Çörək Zavoduna və Nur Çörəkləri gigiyenik kağızlarda qablaşdırılır ki, çörək də uzun müddət təravətli qalır. Təşəkkürlər. Obamarketdə nələr yoxdur, nələr, bax, hər bir şey. Gün ərzində istifadə etdiyiniz və sizə lazım olan bütün məhsullar məhz Obamarketdə var. Yuyucu tozlar, salfetlər, un məmulatları, ət məhsulları, şirələr, meyvə şirələri, istədiyiniz içkilər, bir sözlə hər bir şey, istənilən məhsul Obamarketdə var və bütün məhsullar da məşhur brend markaların məhsullardır. Sadəcə olaraq Obamarket heç bir brend addan istifadə etmir və bütün məhsulları öz brend adı altında satışa buraxır. Çiyələkli tort və çiyələkli tortun əsası olan bizim tarlanın çiyələkli cemi. Hətta qışda da ürəyiniz çiyələkli tort istəyirsə, alırsınız bizim tarlanın çiyələkli cemindən və rahatlıqla tortunuzu hazırlayırsınız. Eyni zamanda bu cemlərdən səhər yeməklərində də istifadə edə bilərsiniz. Uşaqlar üçün rogaliklər hazırlaya bilərsiniz. Balaca mutakillər hazırlaya bilərsiniz cemlərlə. Bulkalarda istifadə edə bilərsiniz. Bir sözlə, süfrəmiz hər zaman dadlı, lezzətli məhz bizim tarla ilə. Akay və yaşıl çay ekstraktlarından hazırlanan 100% təbii dulce börün kapsulları metabolizmi sürətləndirir, iştahını qaydasından salır. Gün ərzində bir dulce börün kapsulu və siz arzu etdiyiniz formaya sahib olursunuz. Yağ yandıran, pi əridən, arıqladıcı effektə sahibdir. Çirkli ətraf, mühit, zəhərli hava, gündəlik qəbul etdiyiniz qida məhsulları tərkibində xeyli sayda toksinlər daşıyır. Bu da orqanizminizə mənfi təsirsiz ötüşmür. Tamamilə bitki tərkibli dulce detoks qaraciyərinizin etibarlı müdafiəsini təmin edir. Bədəninizi toksinlərdən təmizləyir, gümrahlıq hissini artırır və bədəndəki şişkinliyi azaldır. Ətraflı məlumatı bütün apteklərdən soruşa bilərsiniz. Və yaxud 012-929 nömrəsinə zəng edirsiniz, həmin bu məhsulları tam pulsuz evinizə çatdırırlar. Təşəkkürlər Dolce Nutrition. Övladlarının hər tərəfli inkişafını arzulayan valideynlər üçün Kaspi Uşaq Bağçaları ən doğru seçimdir. Kaspi Uşaq Bağçaları Bakı şəhərində 5 ünvanda fəaliyyət göstərir. Bunlardan 4-ü Azərbaycan və Rus bölməsi üzrə tədris aparır. Digəri isə İngilis dili bölməsi üzrə fəaliyyət göstərir və Kaspi Uşaq Bağçalarının yeni filialları da artıq fəaliyyət göstərir. Bunlar Nəsimi və Əhmədli filiallarda və Əhmədli və Nəsimi filiallarında qruplara qeydiyyat davam edir. Ünvanlar Nəsimi filialı Yusuf Vəzir Çəmən Zəminli 11F, Əhmədli filialı isə Əhmədli küçəsi 9 ev 41C-də yerləşir. Təşəkkürlər bütün dostlarımız və təşəkkürlər Fayda Tikiş Kampaniyası. Başda Gülə xanım, Cəlil müəllim, siz olmaqla bütün komandanıza təşəkkür edirəm. Aha, Fərhad, bu şokoladı kənarlarından bax bu formada düzəltdik. Əlapa gördünüz. Dondurucuda 1-2 dəqiqə, 3 dəqiqə qaldı, yox. Bəli, bəli. Hardasa şokolad, çox az. Donur, şokoladı bəli. Bax, bunu necə hazırladıq? Bu sadə jeleyə. Aha. Sadə jeleyə götürdük biz. Sən 1 stəkan sadə jeleyə, yarım stəkan qaynar su. Qaynar su əlavə eləyib, qarışdırırıq. Nə qədər? Qaynar su, 1 stəkan. 1 stəkan sadə jeleyə, yarım stəkan qaynar su. Qaynar su. Fərhad, izləyicilərimiz zəng edib və bizdən həm dondurmanın dəsturunu indi, dondurma deyəndə dondurmalı tortun dəsturunu indi deyəcək. Bir də bax, belə bir sual veriblər. Deyirlər ki, jelə olmasa, yəni jelədən istifadə etmirlər, mən elə başa düşdüm. Hə, Günnarə? Aha, ay sağ ol. Deməli, deyir ki, jelədən istifadə etmək istəmirlər. Olar mı onu karameldən eləsinlər? Karamel məsələn. Yəni, şəkəri əridib, ondan belə bir az duru karamel hazırlayıb, çeləyi karamelə batırıb onun üstünə qoysunlar. Olar, əlbəttə olar. Olar. Sadəcə o bərk halda olacaq da. Bərk. Məncə o bir balca onu çeləyə yumuşaldar da xəmirə.
Yox, çiyələk... İşilməz onu istiliyi. Yox, çiyələyi yumuşatmağından həm çiyələk belə büzüşmüş şəkil alar. Hansı o? Həm də karamel üstü karamel olacaq da çiyələyin üstü bərk, bərk şəkildə olur. Amma bu, diyecek. Bəli, bəli. Amma bu jelə və o daha bəli, jelədən güzəldir. İstifadə eləmək istəmirlərsə, məsələn, şokolad həmin glazur şokoladın içinə də. Məsələn, çiyələyi ya yarı hissəsini belə şokolad glazura əlavə eləyib qoya bilərlər. Ay, sağ ol. Səlamə, bu da qəşəng. Yəni, əgər jelədən istifadə eləmək istəmirlərsə. Aha, bu da əla. İndi dondurmalı tort. Dondurmalı tortun götürürük biz 5 yumurtanın sarısını mikser vasitəsi ilə 150 qram şəkər tozu. Yəni, 1 stəkandan bir az aşağı. Aha. Şəkər tozundan qarışdırırıq. Tam mikserlə qarışandan sonra, ağarandan sonra üzərinə 400 qram maskarponi pendir. 400 qram maskarponi pendiri əlavə eləyirik, çırpma telindən qarışdırırıq. Çırpma telindən qarışandan sonra 500 qram çırpılmış qaymaq. 500 qram çırpılmış qaymağı əlavə eləyirik həmin o maskarponi üzərinə. Yenə çırpma telindən qarışdırırıq, qoyuruq dondurucuya. Kənarda həmin o 5 yumurtanın sarısının ki, ağı qalmış kənarda, həmin ağını mikserlə tam ağına kimi çalırıq. Çırpılandan sonra üzərinə 1 stəkan şəkər tozu. Əlavə eləyirik mikserlə tam ağarına kimi qarışdırıldı. Əlavə eləyirik həmin o maskarponi olan qarışığa. Tam çırpma telindən qarışandan sonra yəqin ki, onu kakaolu biskvitlə hazır edilə. Bəli, həmin ona bir ədəb lis jelatin kənarda əridib. Bir də o olmasa? Lis jelatin olmasa, toz jelatindən, toz jelatindən də istifadə eləmək olar. O da olmasa, agardan istifadə eləmək olar. Bəli, əl eləyib, əlavə eləyirik həmin o kremin üzərinə. Qarışdırandan sonra biskvitlərlə biskvitin ortadan bölünür, yenə eyni şəkildə. Həmin bu kremin yerinə həmin o kremdən əlavə olunur. Yox, əgər suflé kimi istəyirlərsə olsun, biskvitin bir qatını əlavə eləyirlər. Onun üçün kakaolu sirop da düzəltmək, kofeli sirop da düzəldib, biskviti tam istadıb. Həmin o jelatinlə olan kremi də əlavə eləyib, dondurucuda saxlayasalar 20 dəqiqə. Onda ondan sonra suflé kimi, bəli, üstü əlavə elədikləri suflé, altı biskvit olar. Biskvit kimi. Problem yoxdur Günarə. Günarə deyir ki, nə olar ki, onu gəlib efirdə canlı-canlı hazırlasa, yaxşı. Heç bir problem yoxdur. Gələn həftə inşallah, hansı gün? Günlə demdik. Günlə indi baxarıq. Görək, çünki Fərhad da maşallah, maşallah. O gözü pis olan şinyatçılardan ıraq. Amin. Hə, o günlərə görə hər birində tortlar sifarişi çoxdur. Güc balayla, xaişlə, minnətlə. Fərhada deyir ki, ay Fərhad, sən mənzam, gəl bir dənə bu çiyələkli torta. Deyirəm, mənim gözüm üstə. İzləyicilərimizə hər zaman nə lazımsa göstərərik və hər birinin incəliyinə qədər. Da o paxıl şinyatçılar kimi biskvitin yumurtasının birini deyib üçünü deməməkdən keçmir. Hə, deməli, şokoladlar da belə qalır. Şokolad bu formada qala bilər də, əriyib yıxılmayacaq. Yox, yox, hələ indi şokoladın biraz əriməyini gözləyirik. Eyni bu dekorlardan eləyib, tortun tüm kənarlığa bağlanır. Həmin o dekorlardan biraz uzun şəkildə eləyib, tortun orta hissəsinə salınır. Yəni, o şokolad hazır olmamış, mən siz burada sizə göstəriyim. İndi hazır olar, həmin o şokoladdan istifadə eləyəyim. Bir dəmin bu kənardan görüşünə baxaq görəyim. Bax o, bax, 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 bax. İslama var, oradan İslama var, gör nə deyir, bal. Həqiqətən də bunun görünüşünə bax. Sanki üstündən karamel əlavə olunub. Və bunun şokoladlarla birlikdə o taç kimi... Sadəcə şokolad bərkimədiyinə görə... Aha. İndi şokolad tez donur deyə. Yəni bu dekor şokoladı olduğuna görə. Şokolad tez donur. Ona görə şokoladın əriməyini gözləyirəm ki, şokolad bir balaca ərisə. Ərisin və onu istədiyimiz formanı, kənarlarını düzəldərik. Şokolad damla şokoladdandır. Bəli, damla şokoladdır. Bizim ifaçı damla əməkimiz yoxdur, damla şokoladdandır. Və onu qəşək əridirik buxarda, ondan sonra əlavə edirik şirniyyatçı torbaların içərisində və istədiyimiz formada hətta hərflər də yaza bilərsiniz. Bəli. Misal üçün, həyat yoldaşınızın adının baş hərflərini, yoxsa hərfin bütün hamısını yazıb tortun kənarına bağlaya bilərsiniz və iftar süfrəsində həyat yoldaşınız işdən gəlir, yeməyini yer və yiyəndən sonra da qəşən bir tort gəlir ki, kənarında da onun adı.
O da baxır, deyir ki, aferin Fərhada. Sağ olsun ki, Fərhaddan bana belə bir şeylə örgənəblir. Hə. Çeləyin üstünə əlavə etdik. Daha doğrusu, çeləyi batırdıq jiriyə. Və bax, bu formada da şokoladı. Şokoladı, amma əsas oldu ki, mən bildiyim qaydayla deyirlərə şokolad bəzən qalmır, bax, bu formada qalmır. Həmin o şokoladdan qaldı, göstərərdik. Həmin şokoladdan yox qaldı. Hamısını əritdik. Bax, xırda-xırda olur, onu çəkiylə satırlar və böyük marketlərdə olur. Böyük marketlərdə var. Yəni, gipir marketlərə girib oradan tapa bilərsiniz. Bəli, rahat tapılan yəni, şokoladdır. Hətta kənarını belə zigzag kimi şey çəpər də eləmək olar. Bəli, bəli, olar. Çox qəşən olar. Yani i̇nşallah gələn verişdə o dondurma hazırlasa, onun şokolad, bunlara stavka deyilir də. Yəni, şirniyyat dilində bu stavkalar gedir. Yəni, şokolad stavkaları. Kənarlarına. Bəli, yəni cürbəcür stavkalar var. İndi gələn verişdə inşallah dondurmalı tort hazırlanan vaxtında şokolad stavkaları göstərək burada. Cürbəcür şokolad stavkaları. Aha. Ki evdə xanımlar evdə hazırlaya biləcəkləri. Nazlı xanım zəng edib və Nazlı xanım çox xahiş edir ki, Fərhad usta bizə tortun o bəzədiləndə üstünə deyir şüşə kimi çəkirlər. Həmin o jelədir, yəqin ki. Zirkalini qlazur, yəqin güzgülü qlazur. Yox, şokoladı demir. Deyir ki, bax... Şokoladla qlazur ayrıdır, güzgülü qlazur ayrıdır. İndi mən hansını soruşur bu günlərə? Necə? Güzgülü qlazuru soruşar. Aa, yox, deyir ki, yayda deyir tortlar eləyirlər, baxırsan meyvələr üst-üstə yığılıb, doğranılmış və onun da üstünə elə bir ki, şüşə qoymuşsan. Həmin o jelə əlavə eləyirlər meyvəsinə və ya jelə olmasa, orada jelədən əlavə termogel var. Termogel deyilir də. O çox... Satışda var onu? Bəli, bəli, marketlərdə var. Yəni, marketlərdə ola bilər marketlərdə olmasın, amma şirniyyat avadanlıqlara satılan mağazalar var ki, şəhərdə. Bu dəqiqə əvvəl 1-2 yerdə vardı, indi çox yerdə var. O yerdə termogel deyilir. Yəni, o əsasən olur ya şaftalıdan, ya ərikdən. Termogellər? Bəli, termogelin özü. Həmin o termogelin özünü qaynar suyla sobanın üstündə qarışdırılır. Tam bir-birinə qarışandan sonra, məsələn, meyvələr tortun üstündə düzüldü. Həmin o termogeli qaşıq vasitəsindən səpilir. Çəkirsən. Hə, bəli. Axıdılır. Axıdılandan sonra, 2 dəqiqə qalandan sonra o bərkiyir. Fərhad, o həm də o ömrünü uzadır. Bəli, bəli, həm meyvənin ömrünü uzadır. Qoymur büzüşməyə, xarab olmağa, bəli. Məsələn, 3 gün, 4 gün. Yəqin məsələdir ki, hamı bilir ki, meyvəli tort bir gün artıq qaldı. Meyvələri istərsəməz keyfiyyətini itirir. Amma həmin o termogellə 3 gün, 4 gün meyvə necə qoyulubsa o şəkildə qalır. Təşəkkürlər Fərhad, çox sağ ol gəldiyin üçün. Bax, bizdə, bizim xahişimizdə, izləyicilərimizin xahişi ilə burada çiyələkli tort hazırladığın üçün. Gələn həftə isə səni gözləyirik burada dondurmalı tortun hazırlanmasında. İnşallah. Və dondurmalı tortu necə hazırlayırlar. Gəlin əvvəl dondurmanın hazırlanmasında örgünək. Sabah saatlarınız 12.00 göstərəndə Xəzər televiziyasında Nuş olsun da sorbet. İslamın sevdiyi köklü dondurma və plan bir olacaq. Odur ki, görüşmək ümidi ilə hələli.